أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ad qövmünə də qardaşları Hudu göndərdik. O dedi, Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Yoxsa qorxmursunuz? Xatırlayın ki, O, sizi Ad qövmündən sonra xələflər etdi və yeryüzündə yerləşdirdi. Siz də onun düzənliklərində qəsirlər tikir, dağlarda evlər yonursunuz. Allahın nemətlərini yada salın. Yer üzündə fəsad yayaraq pis işlər görməyin. Məyər onlara özlərindən əvvəlkilərin, Nuh qövmünün, Ad və Səmud tayfalarının, İbrahim qövmünün, Mədiyən əhalisinin və alt-üst edilmiş kəndin xəbərləri gəlib çatmayıbdırmı? Elçiləri onlara açıq aydın dəlillər gətirmişdilər. Allah onlara zülm etmədi, lakin onlar özləri özlərinə zülm edirdilər. Ad qövmünə də qardaşları Hudu göndərdik. O dedi, Ey qövmüm, Allaha ibadət edin, sizin ondan başqa məbudunuz yoxdur. Siz ancaq İftira yaxırsınız. Ey qövmüm, mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq məni yaradandadır. Məyər anlamırsınız? Ey qövmüm, Rəbbinizdən bağışlanma diliyin. Sonra da ona tövbə edin ki, göydən sizə bolluca yağış yağdırsın və gücünüzü daha da artırsın. Günahkarcasına üz çevirməyin. Onlar dedilər, Ey Hud, sən bizə açıq aydın bir dəlil gətirmədin. Biz də sənin sözünlə məbudlarımızı tərk edən deyilik. Biz sənə inanmırıq. Biz ancaq onu deyə bilərik ki, bəzi məbudlarımız səni bəlaya düşar edir. O dedi, Həqiqətən mən Allahı şahid çağırıram. Siz də şahid olun ki, Mən sizin şərik qoşduqlarınızdan uzaqam. Ondan başqa, tapındıqlarınızın hamısından uzaqam. Hamılıqla mənə qarşı hiylə qurun və mənə heç möhlət də verməyin. Mən Rəbbim və Rəbbiniz olan Allaha təvəkkül etdim. Elə bir canlı yoxdur ki, Allah onun kəkilindən tutmuş olmasın. Həqiqətən, Rəbbim ədalətlidir. Əgər üz çevirsəniz, bilin ki, mənə əmr olunanı sizə çatdırdım. Rəbbim yerinizə başqa bir qövm gətirər və siz də ona heç bir zərər yetirə bilməzsiniz. Şübhəsiz ki, Rəbbim hər şeyi hifz edir. Əmriz gəldikdə, Hudu və onunla birlikdə iman gətirənləri Öz mərhəmətimizlə xilas etdik və onları ağır bir əzabdan qurtardıq. Bu, Ad qövmü idi. Onlar Rəbbinin ayələrini inkar etdilər. Onun elçilərinə asi oldular və hər bir inatçıl təkəbbür sahibinin əmrinə uydular. Onları həm bu dünyada, həm də qiyamət günündə lənət təqib edəcəkdir. Həqiqətən, Ad qövmü öz Rəbbini inkar etdi. Məhv olsun Hudun qövmü Ad. Sən, əgər səni yalançı saysalar, bil ki, səndən əvvəl Nuhun xalqı da, Ad və Səmud tayfaları da elçiləri yalançı saymışdı. Biz Adı, Səmudu, Rəs əhlini və onların arasında olan bir çox nəsilləri də məhv etdik. Ad tayfası da elçiləri yalançı saydı. O vaxt qardaşları Hud onlara dedi, Məyər qorxmursunuz?
Həqiqətən mən sizin üçün etibar etməli olduğunuz bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Əcəba, siz hər təpədə əbəs yerə bir əlamətmi qurursunuz? Hündür binalar mı tikirsiniz? Sanki əbədi qalacaqsınız deyə qalalar mı tikirsiniz? Bir kəsi yaxaladığınız zaman qəddar hökmdar kimi yaxalayırsınızmı? Allahdan qorxun və mənə itaət edin. Bildiyiniz nemətləri sizə verəndən qorxun. O sizə heyvanat və oğuluşaq verdi. Üstəlik bağlar və çeşmələr də əta etdi. Mən sizə üz verəcək böyük günün əzabından qorxuram. Onlar dedilər, bizə öyüd nəsihət versən də, verməsən də, bizim üçün birdir. Bu, yalnız və yalnız əvvəlkilərin adətidir. Biz əzaba düçar olan da deyilik. Onlar onu yalançı saydılar. Biz də onları məhv etdik. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti iman gətirmədi. Həqiqətən sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Adı da, Səmudu da məhv etdik. Bu, onların məskənlərindən sizə bəllidir. Şeytan onlara etdikləri əməlləri gözəl göstərib, onları haqq yoldan çıxartdı. Halbuki onlar gözü açıq adamlar idilər. Onlardan əvvəl Nuh qövmü, Ad və dirəklər sahibi Firon da elçiləri yalançı saymışdılar. Ad xalqına gəlincə, onlar yeryüzündə haqsızcasına təkəbbür göstərib, bizdən daha qüvvətli kim ola bilər, dedilər. Məyər onları yaradan Allahın onlardan daha qüvvətli olduğunu görmürdülərmi? Onlar ayələrimizi sadəcə inkar etdilər. Biz onlara dünya həyatında rüsvayçılıq əzabını daddırmaq üçün uğursuz günlərdə üstlərinə çox soyuq bir külək göndərdik. Ahirət əzabı isə daha rüsvay edicidir. Onlara kömək. Ad tayfasının qardaşını xatırla. Bir zaman o özündən əvvəl də, sonra da qorxudan peyğəmbərlər gəlib getmiş qumsal təpələrdə yaşayan tayfasını, Allahdan başqasına ibadət etməyin. Mən sizə üz verəcək əzəmətli günün əzabından qorxuram deyə xəbərdar etmişdi. Onlar isə demişdilər, sən bizi məbudlarımızdan döndərməyə mi gəldin? Əgər doğru danışanlardansansa, bizə vəd etdiyini gətir. Hud dedi, bu haqda bilgi ancaq Allaha məxsusdur. Mən sizə yalnız mənimlə göndərilənləri təbliğ edirəm. Lakin mən sizin cahil adamlar olduğunuzu görürəm. Nəhayət o əzabı vadilərinə doğru gələn bir bulud şəklində gördükdə, bu bizə yağış yağdıracaq buluddur, dedilər. Hud dedi, xeyr, bu sizin tez gəlməsini istədiyiniz, özü ilə ağrılı-acılı əzab gətirən bir küləkdir. O, öz Rəbbinin əmri ilə hər şeyi yerlə yeksan edəcəkdir. Onlar elə məhv oldular ki, evlərindən başqa heç bir şey görünmədi. Biz günahkar adamları belə cəzalandırırıq. Sizə vermədiyimiz imkanları biz onlara vermişdik. Onlara qulaq, göz və qəlb vermişdik. Lakin nə qulaqları, nə gözləri, nə də qəlbləri onlara heç bir fayda vermədi. Çünki onlar Allahın ayələrini inkar edirdilər.
Onları ələ saldıqları əzab bürüdü. Ad qövmü, Firavun xalqı, Lut tayfası, Ad qövmünün hekayətində də ibrət vardır. O zaman biz onların üstünə xeyir-bərəkətsiz bir külək göndərmişdik. O, əvvəlki Ad tayfasını məhv etdi. Ad qövmü də elçiləri yalançı saydı. Görəydim mənim əzabım və qorxutmağım necə oldu. Biz uzun sürən uğursuz bir gündə onların üstünə çox soyuq külək göndərdik. O, insanları kökündən çıxardılmış xurma kötükləri kimi qopardı batırdı. Görəydim mənim əzabım və qorxutmağım necə oldu. Səmud və Ad tayfaları qəlbləri qorxuya salan qiyaməti yalan saydılar. Ad tayfası isə hədsiz soyuq və şiddətli küləklə yox edildi. Məyər görmədinmi ki, Rəbbin nələr etdi Ad qövmünə?